tarihi herkes bilmelidir, hususuyla gençler bilmelidir, olduğu kimi bilmelidir. İndiki Ermənistan Respublikasının ərazisi qədim Azərbaycan torpağıdır. Bu faktdır, tarixi faktdır. Heç uzağa getmək lazım deyil. 20-ci əsrin əvvəllərində Çar Rusiyası tərəfindən dərc edilmiş xəritələrə baxmaq kifayətdir. Hər kəs görər. Bütün demək olar ki, indiki Ermənistanın ərazisində toponimlərin mütləq əksəriyyəti Azərbaycan mənşəlidir. Və mən xahiş edirəm bizim alimlərimiz bunu dərc eləsinlər. Dərc eləsinlər, hər kəs görsün və balaca bir kitabça dərc eləsinlər. İndiki Ermənistan ərazisində tarixi Azərbaycan adları, şəhərlərin, kəndlərin adları və ondan sonra dəyişdirilmiş adlar və neçənci ildə o adlar dəyişdirilir. Ona görə biz deyəndə ki, indiki Ermənistan tarixi Azərbaycan torpağında yaradılıb tam həqiqəti deyil. Biz yaxşı bilirik ki, ermənilər bizim torpağımıza, o cümlədən indiki Ermənistan ərazisinə 19-cu əsrin əvvəllərində köçürülüb. Rus-İran müharibəsindən sonra və burada tərtərlər yaxşı bilir və Azərbaycan xalqı da bilir ki, 1978-ci ildə Dağlıq Qarabağda, bax, Dağlıq Qarabağ Muxtar vilayətinin ərazisində, kəndlərin birində ermənilərin bu bölgəyə gəlməsinin 150 illiyini əks etdirən abidə ucaldılıb. 1978-ci ildə, deməli 150 ili çıxın, 1828-ci ildə gəliblər. İndi müharibə başlayan kimi o abidəni dağıdıblar, amma o qalıqları qalıbdır. Və indi istənilən adam gedib baxa bilər və onun da şəkillərini də göstərmək lazımdır. Bu gəlmədilər, onlar Şərqi Anadoludan və İrandan bizim torpağımıza köçürülüblər. 19-cu əsrin əvvəllərindən bu proses başlanmışdır və ondan sonra daha geniş füsət almışdır. Və mən deyəndə ki, İrəvan bizim qədim torpağımızdır, tam həqiqəti deyirəm. Bunu hər kəs bilir və əgər belə olmasaydı, Azərbaycan Demokratik Respublikası nə üçün onda qərar qəbul edib ki, İrəvanı Ermənistana versin, bağışlasın. Öyüdə nə vaxt? Müstəqillik elan olunandan bir gün sonra. İndi müstəqillik 28 may 1918-ci ildə elan edilib. 29 may 1918-ci ildə qərar qəbul edilib. Öyüdə yekdilliklə yox. Bu qərarın əleyhinə çıxanlar da olubdur. Amma onların rəyi nəzərə alınmayıb. Qərar qəbul edilib Azərbaycan Demokratik Respublikası tərəfindən ki, İrəvan Ermənistana bağışlanılsın, verilsin. Bunu unutmaq olmaz və bunu bağışlamaq da olmaz. Və hər kəs bunu bilsin. Və güya ki, bundan sonra Ermənistan Azərbaycana qarşı digər iddialarından əl çəkəcəkdir. Amma əl çəkdi mi? Yox. Bizim qədim diyarımız Zəngəzur bizdən ayrıldı, Ermənistana verildi. Zəngəzurun verilməsi ilə böyük Türk dünyasında coğrafi parçalanma baş verdi. Azərbaycanın əsas hissəsi Türkiyə ilə sərhəddən məhrum edildi. Bizim Türkiyə ilə sərhədimiz yalnız Naxçıvan Muxtar Respublikasındadır. Ermənilər öz iddialarından əl çəkdi mi? İrəvan onlara veriləndən sonra. Dağlı Qarabağ münaqişəsi, yenə də torpaq iddiası, əl çəkdi mi? Kim əsaslandıra bilər ki, İrəvanı, qədim şəhərimizi, ki, Azərbaycanlılar tikiblər o şəhəri, Ermənistana verilsin? Kim bunu əsaslandıra bilər? Hansı adam qoy dursun, desin ki, mən hesab edirəm ki, Azərbaycan Demokratik Respublikası düz eləyib ki, bu işi görüb. Qoy desin. Ona görə bilirsiniz,
mifologiya duçar olmak en axırıncı şeydir. Siz gençler, bütün gençler tarihi olduğu gibi bilmelisiniz. Ve onu da bildirmeliyim. Bak, bu hadise 1918 ilde baş verir. Ancak ilk defa bu tarihi faktla bağlı meselenin ben kaldım. Mene kadar hiç kim bunu kaldırmadı. Bizim tarihi kitaplarımızda buna rast gelmek belki nadir hallarda mümkün. Sanki böyle bir fakt olmuyor. Ben bunu kaldırdım ve müxtəlif kürsülerden, o cümleden haricde olarken kaldırdım ve dedim ki bu bizim şehrimizdir, bizim torpağımızdır ve herkes tarihini bilmelidir.